Birinci Suraxanrayon İcra Hakimiyyətinin başçısı Əziz Əzizov ifadə verdi. Ondan sonra yaşıl mənzərə epizodu ilə bağlı deməli Vüsal Cəfərov, Fərid Zeynalov, Mayıs Məmmədov, bir də Elçin Məmmədov. Elçin Cəfərov. Elçin Cəfərov. Elçin Cəfərov, bəli. 5 şahid bu günləri ifadə verdi. Bu həmin şahidlər hamısı ittiham tərəfinin şahidləridir təbii ki. Siz də ifadələri gördünüz, müşahidə etdiniz. Əslində, ümumiyyətlə, şahidləri iki qrupa bölmək olar. Bunların biri ittihamı ifşa edən şahidlərdir, birinci qrup. İkincisi də ittihamı təkzib edən, inkar edən şahidlərdir. Bu günləri həmin şahidlər ümumiyyətlə ittihamı alt üst etdi, belə demək olar. Yəni, ifadələrdə onlar bildirdilər ki, yaşıl mənzərə ilə bağlı əsasən. Məsələn, mən bir məqama diqqəti cəlb etmək istəyirəm. Orada siz gördünüz də yaşıl mənzərənin təsisçisi kimi direktor təyin edib onu bilmir, nə vaxt işdən təyin çıxarılıbdır bilmir, sonra ümumiyyətlə bu yaşıl mənzərə mövcuddur, mövcud deyil bilmir. Yəni formal bir ifadədir, formal bir deməli MMC-dir. Ona görə ifadələr də digər məsələn yaşıl mənzərə ilə bağlı olan ifadələr də hamı bildirdilər ki, Əbəz Zeynalını tanımırlar, görməmişlər, Elçin Şükürovu tanımırlar, görmürlər. Və ona görə də bu ifadələr, ona əsaslanır, deyirik ki, bunlar hamısı ittihamı inkar edən şahidlərdir. Səbəblər, başqa onların elə imkanları yoxdur. Yəni, onların gətirdiyi şahidlər bundan artıq ola bilməz. Ona görə də o şahidlərini istifadə edirlər. O şahidlər də yenə deyirəm. Yəni, işin görürsünüz, əvvəla birinci mərhələdə onlar şahid kimi ifadə vermək istəmirlər. Çox çətinliklə dəvət olunur. Çox çətinliklə məhkəmə prosesinə dəvət olunur. İkincisi də gəldikləri verdiyi ifadələrlə demək olar ki, ittihamı təsdiq etmir. Bu məhkəmə prosesi göstərir ki, bəli, mətbuata təzyiq vasitələrindən istifadə olunur. Yəni bu artıq onun ifadəsidir, təzahürüdür.